yollarında tüm ödül tabirlerinde gelebilirim. Onlar ki bugün biz hazırlar mısınlar için medeniyet gözünün hazırlığı kadere ilişkinin ihtiyacı var. Bizim yaratıcı kadınlar asıl sahtesi, şimali bir sergiye verdikleri. Bu sergiye tekrar Resim Nizam uşaklar, genç insanlar, yaşlı nesildi. Burada hem bir işte olanlar, hem modellerler, hemen atısı olarak, fiyat olarak, diplomalar, takip almalar veriyorlar. Ve gelin mesafe doğrudan da, vatanını sevmeyen hansı bir insan, çünkü ben dünyanın çok iyi bir tedbirler vermişim, hansı bir insan vatanını sevmeyen insan, o kadar bayrağlı oğulda, birden çok bayrağlı görevde görseydi, yüreği çitirir, öz vatanının bayrağını atar. Yansı bir insan bizi sevmeyen, bir, ayrıca bir musiki işlerinde, Muhammed işlerinde onu yüreğe girdiğinde, bir iki daha vakti sağlayacağım. Bir bak merak ki dünyada giren prosesler, global değişiklikler, dünyanın insanlığı değerler değişiyor. Bizim Respublika'nın nedeni ve ilçesinde uzmanlanmış. Yani İder Ömür'den dahi sözü var. Dedi ki, kaldırmanın medeniyetine ilgisi bir tabi. Eğer kaldı öldürme istiyorsa, bu medeniyetini öldürme. Ne kısa olarak, eşkili bana çok danışabilirim. Belki biz çok gözlemeyiz. Ben neyse ben size yardım kapatmamı veriyorum. Ya Zahir Bey'im siz danışabilirsiniz. Zahir Bey'im ben ne bileştireyim? Senin bir fikri söyleyeceğim. Nadir anlarda tarihte Pirtekov gibi insanlar var. Zahir ben ilk günde burada o kadar sergiler, temennasız resimleri filmleri. Ben burada benim vaktim olduğu ya karşı olan uğurlu yer tutanları ben hem mesela hasta veya var var. Sabahda saat 10'da bir altı uşağına varacağım hastaya saat 10'da. Ama o birden şemir gelirken zaten sizden bir şey müzik, sizden bir şey karanmayan hemen burada olur da siz Azerbaycan'ın medeniyeti, incesinin inşaatında büyük rol oldu. Ha bu sağlı verir temelimiz. Her kimse imkanı yoktur, bu da rahmetli. Yani bu o kadar güzel insandı ki, buna Allah her şeyi var. Yani ben, belki de sergiden sormuştum Rab'a, zannem ben size çok doğru diyorsunuz. Siz doğrudan da büyük şefsiniz. Sizin ailenizde çok güzel insansınız ve böyle insanlar medeniyetli kavga yaşadı. Hem de diğer dünya sosyal sömürlüğü ben Afak Hanım'dayım. Afak Hanım, Azerbaycan'ın tanıtmış bir senatı. Öyle bir prezident yoktu ki dünyada. Onun eseri orada olur. Çünkü bize aparatlarla gelende eser lazım. Biz hem işe onun eserini verdiler. Bir geç onu terbi seyreler olur. Ve hem ikisini sözü istiyorum Afak Hanım. Afak Hanım. Güzel rekaz, teşekkür. Kariyogru. Şimdi felsefe ünler doktoru. Hocam, üreğimiz ne istiyor? Ressam. Benim dedi. Yani bütün bizim işlerimiz onu da bağlı dağılır. Onu da bağlı. Evet. Sizlerle bunlar var. Önemli işlerçiler. Bugün bizim bir bayramımız ve biz çok şanlıyız ki bu bayramı biz bu güzel bir kazalda geliniyoruz. Yalçı Kadınlar Asistansası 17 il faralı gösterdi ve ilde çok mutlu bir şartlarına sergiyi küçük ve cümleyenlere çoğu katıkla biz mütlek rayonlarda layihalar yani hamımız işleyip buraya getirdi burada sergilerde açıldı. Ve bütün bizim tedbirlerimizi haberden yanım açıldı. Evet. Ben saydım haradasa 170 sergi ya da prezentasyonu. Yok yok yani bu kadar her defa bizim tedbirlerimizi haberden yanım açıldı. Ve ben çok şadım ki bu defa bizim yaratıcı kadınlar asosyasyonunun cavan ama çok faal koordinatörler, işlerçiler koordinatör bu sergini açıyor. Ve Allah kese indi bunu Elnara Hanım İskenderoğlu biz indi söz verelim ona. Aziz sanatseverler, bugünkü aziz bayram gününde sizin teşrif getirdiğiniz için size derin minnettarlığımızı bildiririm. Bugün devlet bayrak günüdür. Bizim halkımızın en sevimli, en değerli günümüzdür. Bugünler Tayland Multikultural Azerbaycan'ın adlı sergi tedbirinin daniye rehberi olarak inandırım ki sizi bütün senetkarlar, bütün ressamlar, her bir şey
devlet başçımızın verdiği qərarlara, qanunlara uyğun sərgilər təşkil edirlər. Həmin sərgilərin özünə məxsus öz izlərini qoyurlar. Bugünkü gündə Mədəniyyət Turizm Nazirliyi, Rəssamlar İttifaqı, Yaradıcı Qadınlar İctimai Birliyi, Xətai Sənət Mərkəzi bu günləri bizə öz geniş dəstəyini vermişdir. Sizə dərin təşəkkürümüzü bildirin dostlar, çox sağ olun. Bu günləri bizim bir çox sənət nümayəndələrimiz, eyni zamanda hamısı yaradıcı insanlardır. Bugün aktyorlar, rejissorlar, rəssamlar, müxtəlif nominasiyalarla təqdim olunacaqlar bunlar üçün. Bugün bizim ən əziz günümüzdür, bu əziz gündə də bizim hədiyələrimiz, belə deyək ki, diplomlarımız olacaq. Hamımıza uğurlar arzulayıram, hamımıza xoşbəxtlik diləyirəm. Dilerim tam buradadır, hiç yani. Dilerim. Çok güzel. Yavaş. Biraz affe edelim biraz affe. Beni təqdim etmə başlayır. Əliyev Səyyar Vəlioğlu. Bir neçə dərdi sənəkçi olur. Təbrik edirəm, məndurlar. Mənim şahitlərim var, tələbələrim var. Bu bayram günün münasibəti ilə, bayram münasibəti ilə olaraq təbrik edirəm. Bir-birimdən gözləmişəm, rəngi qaldığımı təbrik edirəm. Bu həmişə davam edəsin, bu həmişə bayram olsun. Qarabağ işğaldan azad olundu, Xankənd işğaldan azad olundu. Möhtərəm prezidentimizin sayəsində bayrağımızı Xankəndində və Şəhzadə qaldı. Yerimizə uğurlar, qələbə arzulayır. Sağ olun. Abdullayeva Səbinə Nadirqızı. Ən güzəl sevdalı rəssam, gözəl şairdir. Sən çox güzəl. Məmmadova Günü. Buna baxın. İsmailli Aygün Əli qızı. Aygün. Aygün. Rəhmanzadə Vət xanım. Sabah bunu çəkinizi görəmsiniz. Sağ olun. Məlikova Nərvinə Qadir qızı. İsmailzadə Əminə. Sabah bunu da görmüşsünüz. Demişim o mu? Yani Elnur Cəmalov. Elnur Cəmalov. Конечно, молодой, у него большие картины, больше, чем он. Великолепные картины. А, Жатый тоже не ценит. Чем он тем ценит?
Demək olar ki, bizim İskəndərova Elnarə Hümbət kızı qüsurlu uşaqlarla işləyir. Olduqca təmkinli, olduqca səbirli, gözəl bir insan. Eyni zamanda gözəl bir rəssam. Sizin fəxri fərmanla tərtib olunursunuz. Hər şey gözəlinə layiqdir. Osmanlı Şəlalə Habil qızı. Serdarova Ramilə. Baxın, baxın. Şimdi burada təbri fərman, bu seçikaklar çoxdur. Sonra yaxınlaşarsınız. Çünkü bəzən bizi de çox vaxt aparmasını edilmişsin. Razısınız, sonra yaxınlaşın. Ha? Olur. Bunlar tərəsində, bunlar sürprizlə gəlirlər. Bunları bəzi yerlərə çağırırlar, bunlara verək, bunlar yetsin, bunu bilir, çünkü görür. Bunlar bugünlərin bizim gözəl aktrisamız, xaricdə və Azərbaycanda bizim fəxrimiz olan, eyni zamanda öz foto proyektləri ilə aləmə söz salan, Naina Ağali qızı İbrahimova qızı. Çox tvorçiska Allah, Masanci, Malabaca. Gözlerimi bulmalıyım. Michael Jackson, Charlie Chaplin, yani İbrahim'i görmüş. Allah kısa bu illeri biz böyle bir sergiler çözüldü. 2000'den çok foto var, çok foto mesela. Siz tesevvür edin, 40'dan çok Michael Jackson'ın kasımlarını çıktı. Sen Nazir, Roger'ın adı sizi çıktı. Bugün Naina Ağali qızı İbrahimova ən yaxşı Merlin Monroe obrazına görə təltif oldu. Sənəti indi o qədər inkişaf edir və biz fərq edirik ki, bizim də belədik aktrismazlar, konstitutiv və cür rolları ispat edirik, deyişinə bilərik. Yəni, daxılda gözün deyişik, belə gözəl rolları göstərək bizə. Спасибо большое организации, я поздравляю всех с сегодняшним праздником. Всем добра, света, хорошего настроения, чтобы всегда мы встречались только по таким хорошим поводам, по поводу праздников. Спасибо за оценку. Я хочу сказать, что я работаю в своих параллельных творчествах. Это фотопроекты по белорусскому драматическому театру. И это сложные образы. Несмотря на то, что вы сейчас видите Мэрилин Монро, к примеру, я вхожу в четверку мировых двойников Майкла Джексона. Это тоже большая работа, это большое актерское перевоплощение, также Чарли Чаплин, Марли Дитрих и многие другие. Я люблю сложные, тяжелые образы, которые противоречащие мне самой образы. Я думаю, что я достойно занимаюсь своей профессией. Спасибо за то, что вы оценили. Naina xanım, eyni zamanda Azərbaycanın əməkdar aktrisası və Rus Dram Teatrının ən aparıcı aktrisasıdır. İndi isə özü gənc olmağına baxmayaraq səs soğuk uzaqlardan gələn Vübar Kamiloğlu müəllimiz, ilin ən yaxşı mahnısı Qurban olun, musiqisi əməkdar artist Tünzalə Ağayeva, sözləri Sevin Çılğına aid olan bu mahnı ilə hal-hazırda demək olar ki, efirlərdə öz səs soğuğu yaradı. İlin yaradıcı müğənnisi nominasiyasına layiq görülür.
Çok sağ olun. Doğrudan böyle bir günde elementler verildiğinde böyle bir fesle tanımlarla terasif olmak hiç anlamına da geçmezdi. Bugünler burada diyoruz sizin aynı insanla iştirak edeyim. Mahmine yakın günlerde yer günü tip olacak. Tümzeler gayrı bestesidir. Bak hele başrolda da benimle beraber Nayna Hanım'ı çekilip hemen tipiyle yakın günlerde yer günü izleyeceksiniz bir fırlardan. Çok sağ olun. Burada yerde kalan bütün namizetlere de uğurlar arzulayalım. Bugün aynı zamanda bizimle bir yerde milli kahramanımız İbad Seyidiye hasredilen xüsusi təyinatlı İbad filmine göre en yaxşı rejissor işine giren Natiq Novruzov bizimlədir. İlin yaradıcısı rejissoru diplomu verilir. Həqiqətən bizim fəxrimiz olan, tək Azərbaycanın yox, Türk dünyasının fəxri olan İbad Seyidi haqqında, qəhrəmanlarımız haqqında belə gözəl filmləri çəkdiklərinə görə onlara öz dərin minnətdarlığımızı bildiririk. Onlara daimi uğurlar arzuluyor. Boy bitib tükənməsin. Necə ki bizim Azərbaycanımız var, bizim qəhrəmanlarımız olacaq və onları yaradacaq belə gənc, belə deyək ki, rejissorlarımız olmalıdır. Sizə dərin minnətdarlığımızı bildiririk, uğurlar arzuluyoruz. Təşəkkür edirəm onunla. Yəni mənim üçün doğan fəxridir. Belə yəni bir diplom olmalı. İnşallah. Qəhrəm filmlərində Xan kəndində çəkəcək. İnşallah. Haddan da çəkəcəksiniz. İnşallah. Yəni biz sağ olun. Bir kaç yerdə çəkəcəksiniz? Ayın 17-də Türkiyədən mə filmin təqdimatı. İnşallah, inşallah. Uğurlar olsun mənim. Sağ olun. Mekanda, əsrarəngiz məkanda bizə şərait yaratdığı üçün Xətai Sənət Mərkəzinə şəxsən Zahid İsmailoğlu Əvəzova öz dərin təşəkkürümüzü bildiririk və ilin hər il davamiyyətli olaraq sərgiləri, tədbirləri təmənnasız hürmətə verdikləri üçün birbaşa ilin yaradıcı qalereyası adına layiq görülür. Çox sağ olun. Yanınıza sağlık. Çok güzel insan. Çok güzel insan. Şehitler, şehitler, bize kalakalardan kaçırsın. Hiç yemezsin ki. Bizler de korkudu yerine getiririz. Sağ olun. Bir bezi ressamlığa da vereceğim ama bir balaca ressamımız var. Ben de Aysel Erdi. Thank you.
Acıyım Zuleyha.